Ötən gün 4-cü qrup üzrə imtahan Respublikanın 11 şəhərində Bakı, Naxçıvan, Gəncə, Sumqayıt, Mingəçevir, Şəki, Ağcabədi, Göyçay, Şirvan, Lənkəran və Quba şəhərlərində ümumilikdə 21 binada baş tutdu. Cənub rayonlarının abituriyentləri imtahanı Lənkəranda 4 saylı şəhər orta məktəbdə verdilər. İmtahana 68 nəfər nəzarətçi müəllim, 7 imtahan rəhbəri cəlb olunmuşdu. İmtihan təlimatı uyğun olarak 11.00'da başlamışlar. Artıq imtihan 1 saat 15 dəqiqədir ki imtihan gedir. Heç bir qayda pozuntusu qeydə alınmamışdır və imtihan zallarından qayda pozuntusuna görə kənarlaşdırılan heç bir abituriyent olmamışdır. İmtihan rəhbəri CTV müsahibəsində bildirdi ki, imtihan vaxtında başlayıb. İmtihanda iştirak edən abituriyentlərdən imtihan suallarının asan olduğunu bildirənlərlə yanaşı çətinliyindən şikayətlənənlər də oldu. Demək olar ki, hər sual çətin idi. Pis deyildi, yaxşıydı. Bilmək lazımdır. Asan olması üçün bilmək, öyrənmək lazımdır. Əziyyət çəkmək lazımdır. Bəhrəsini görmək lazımdır. Asan da var idi, çətin də var idi. Yaxşı belə keçdi. Məlumat üçün bildirək ki, tələbə qəbul üzrə Dövlət Komissiyasına bu il 4-cü qrup üzrə 11.793 abituriyent ərizə verib. Abituriyentlərin 7.123 nəfərinə oğlan, 4.670 nəfərini isə qızlar təşkil edir. 6.605 nəfəri orta ümumi təhsil məktəblərinin bu ilki məzunlardır. Bunlardan da 11.019 nəfəri Azərbaycan bölməsinin, 774 nəfəri isə Rus bölməsinin payına düşür. Xatırladaq ki, növbəti qrup üzrə imtihan avqustun 3-də baş tutacaq. İkinci ixtisas qrupu üzrə keçiriləcək qəbul imtihanında iştirak edəcək abituriyentlərə imtahana buraxılış vəsiqəsinin verilməsinə başlanılıb. Günay Əlizadə, Vüsal Ələkbərov, Xəbər Xətti.